Sevgi, en zaten yerinde ilişim kalmışsın. İrin bir incelsin, paketleşmiş sevgileri. Bütün bu yorgunluklar, bu basabasın içinde adamı sona verirler ki, hiç sevginin yeri değil. Kızılgül, bir de bir neçə müəyyən vaxta ayrılmış davalar demək idi sevgi. Bu dövrün insanlarını keç. Biz ən müasir dövrün ən könlü robotlarıyıq. Bizim üçün sevgi, Məcnunun çöllərdə keçdiyi həyat, bir də WhatsApp statusları idi. İnsanlıq zəifləmədi. İnsanlıq çərçivəyə alındı. Artıq telefonlar da ağıl idi, nəinki insanlar. Sevginin bir növrəsi həyəcan və darıxmaq idisə, əlimizdən aldılar. Sevgilərimiz gizli söhbətlərə qurban getdi. Gənclər ya çox müasirlik adıyla əxlaqlarını itirdi, ya da çox köhnə qalar kütləşdi. İnternetin itməsi daha təhlükəli idi, nəinki sevgilər. Çünki sevgimizi o balaca alətlərdə yaşayırdıq. Amma çox da vacib deyildi bir ömrü sevgiyə sərf etmək. Bu dövrün qəmləri sarı sifətlərlə hər kəsə elan olundu. Sevgimizi yandırdılar. Cəmaat nə deyər fikrinə? Cəmaatın işi gücü yoxdur mənim sevgimdən danışır. Öyrənmədilər öz həyatlarını yaşamağa. Arada bir bu otaqdan çıx. Bax gör nələr var. İnsanların bir-birinə baxdığı nöqtələrdən qan axır. Ha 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 ha